Biləsuvar rayonunda məktəbin qarşısında təhlükəli anlar yaşanıb. Faktla bağlı video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, rayonun Xırmandalı kənd 2 saylı orta məktəbin qarşısında Dövlət Yol Polisi VAZ-21011 markalı avtomobili saxlamağa çalışıb. Video görüntülərdə sürücü saxlamayınca Dövlət Yol Polisi əməkdaşının xidməti avtomobili ilə maşını qovduğu əks olunub. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru, polis baş leytenantı Məhəmməd Rızayev bildirib ki, həmin sürücü içkili olub. Biləsuvar rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları rayonun Xırmandalı kənd ərazisində xidmət apararkən VAZ-21011 markalı avtomobilin sürücüsü Salyan rayon sakini Babayev təhlükəsizlik kəmərindən istifadə etmək üçün ona saxla işarəsi verilib. Sürücü əvvəlcə yol polis əməkdaşının nəqliyyat vasitəsini saxlamaq tələbini yerinə yetirməyib, hərəkəti davam etdirsə də, bir qədər irəlilədikdən sonra avtomobili dayandırıb. Həmin şəxsin nəqliyyat vasitəsini spirtli içkinin təsiri altında idarə etməsinə dair şübhələr yarandığından, onun müvafiq tibbi müayinədən keçirilməsi təmin edilib. Spirtli içkinin təsiri altında olan həmin sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən protokol tərtib edilib və sürücü 400 manat məbləğində cərimə olunub.